Sənin səsinə baxırsız. Yardımlının yolları rayon sakinlərinin canından bezdirib. Kələkötürlü, tozlu torpaqlı yollar illərdir təmirsiz vəziyyətdədir. Nəinki rayonun kənar küçələri, elə mərkəzi küçələrin də yolları bərbat vəziyyətdədir. Rayon sakinləri deyir ki, rayon icra başçısı rayona ayrılan pulları mənimsədiyindən burada çox sayda sosial-iqtisadi problemlər var. Yardımlı rayon icra hakimiyyətindən cavab ala bilməsəydi, Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli bildirdi ki, rayonda kəndlər arası yolların təmiri istiqamətində işlər aparılır və daxili yollar icra hakimiyyətinin balansındadır. İcra hakimi göndərirsən, göndər, göndərmişsin, bilmirəm, buna bir tədbir görün. Milləti bezdirib, malın yeyir, mülkün yeyir, pulun yeyir, yolun yeyir. Nə vaxta qədər bu öz başına olacaq? Xahiş edirik. Bizə köməkliyi göstərsin, prezident eləyir, ya prezident siz xahiş eləyin. Də bəlkə sizin xahişinizi eşidə Ayaz Əsgərov yardımlı sakinlərinə kömək eləyər. Bütün yollar bu gündədir, bərbad günündədir. Baxın buralar, buradan maşın gedər, insan gedər. Bura haradır? Ayaz Əsgərov bura təyin eləyən, sən bu yolla gəlib gedərsən, ha? Ayaz Əsgərov girib bu qocalar evinə, bütün günü yatır orada. Müəyyən ərazilər var ki, problemlər hələ mövcuddur. İndi onlardan qaldırmaq istiqamətində biz də çalışırıq ki, ən azı 2023-cü ilə qədər orada o kəndlər arası problem tam olaraq aradan qaldırılsın. İllərlə qalan problemlərdir. Yəni elə ərazilər var ki, ümumiyyətlə ki, orada asfalt beton örtüyü olmayıb yaranandan həmin yollar. İndi hamısı asfalt beton örtüyü ilə əvəzlənir həmin yollar. Düzdür, indi elə ərazilər var ki, xüsusi çətin reliefə malik olan ərazilərdən keçir, orada asfalt beton örtüyünün döşənməsi mümkün deyil. Yəni. Şəmkir rayonunun Bayramlı kənd sakini Cəmilə Məmmədova kömək istəyir. 3 uşaq anası olan vətəndaşı 2016-cı ildə avtomobil vurub. Onurğa sümüyü qırılan Cəmilə Məmmədova hazırda yatağa məhkumdur. İndiyədək heç bir quruma köməkliyi üçün müraciət etməyib. Ailənin maddi imkanı olduqca ağırdır. Şəmkir rayon xəstəxanasının baş həkimi müavini Elçin Əliyev isə bildirdi ki, Cəmilə Məmmədova indiyədək onlara hər hansı köməkliyi üçün müraciət etməyib. Əgər etsə, kömək edə bilərlər. Zərəl qaldırsam mən, biz onu istəyirəm, qurban olaraq. Ali heç nə istəmirəm, başıqa dolar. Əlacım bizi odur, bizi mən heç nə istəmirəm. Yalnız zərəl qalxım, səndən kömək onu istəyirəm, qurban olaraq. Onlar əslində gedir neyrocərrahiyyə, amma bunlar planlı xəstə sayılır da. Mən bir şey deyim, bu, yəni planlı xəstə nə deməkdir? Yəni bugün də olsa müalicə ola bilər, 10 gün sonra da olsa müalicə ola bilər. Yəni təcili xəstə sayılır. Hal-hazırki vəziyyət odur ki, planlı xəstələri biraz saxlamaq lazımdır. Bu virus infeksiyasına görə. Onların çox məcburiyyət yoxdursa, onları xəstəxanaya yerləşdirmək düzgün sayılmır. Abşeron rayonu At Yalı qəsəbə sakini İsa Əkbərov Azərsudan şikayətçidir. Vətəndaş deyir ki, ərazidə su xətləri çəkilən zaman evi qəzalı vəziyyətə düşüb. Hazırda evi yaşamaq üçün yararsız haldadır. Dəfələrlə həm Azərsuya, həm də rayon icra hakimiyyətinə müraciət edib, amma indiyədək hər hansı tədbir görülməyib. Azərsudan isə bildirdilər ki, vətəndaşa bildirilib ki, işlər başa çatdıqdan sonra həmin ev əvvəlki vəziyyətinə qaytarılacaq, amma vətəndaş gözləmədən məhkəməyə müraciət edib. İki metr zabor çıxıb aşağı çöküb və bizim evə də deyirlər ki, sizin evdə söhmə zad yoxdur. Baxın, faktdır, hər şey göz qabağında. Darvaza deformasiya olunub. Çardaq 37 metrin uzunluğunda. Çardaq tamam deformasiya olunub. Bütün yağan yağış hamısı evin içindədir. Evə dəymiş ziyanı da ödəməkdən imtina edirlər hamısı. Neftçi, inşaatçı, MMC şirkətidir. Azərsu tərəfindən
verilmiş şirkətdir. Faiq Zeynalovdur şirkətin rəhbəri və oğlanları da bir qrup şəkilində şirkət yaradırlar. Baxın, bizim yaşayışımız 7 aydır budur. Xayiş edirəm, köməkli eləyəsiz. Zararlısınız. Evin fundamenti bu vəziyyətdədir. Ev 1 metr düşürdü. Məcbur eləyəndən sonra ev açıq, həyat açıq qalmaması üçün məcburu başdan getdi gəlib. Bu da yaşayış otağıdır. Tamam uçub, dağılıb. Və dəymiş ziyandan da imtina eləyirlər. Heç kim də eləmək istəmir. Baxın, evin çatlarına baxın. Yəni, tikin işlər başa çalsın, tam işlər yekunlaşsın. Ondan sonra bu ekspertli qiymətləndirmənin rəyinə əsasən evin ilkin vəziyyətində qaytarılacaq və ya təmir olunacaq və ya da ki, kompensasiya verəcək. Amma bu vətəndaş gözləməyib Abşeron İcra Hakimiyyətinə, Prezident Administrasiyasına, Baş Prokurorluğa, Ədliyyə Nazirinə, Fövqəladə Hallar Nazirinə, hər yerə qurumlara şikayət eləyib, bir də görüşüblər, deyiblər ki, bəs belə-belə işlər başa çalsın. Amma bu onu gözləməyib, məhkəməyə müraciət eləyibdi. Yəni məhkəməyə müraciət, hər halda iş məhkəmədədir. Ona görə də inşaat işləri başa çatsa da, həmin o küçə tam asfaltlansa da və hətta həmin küçənin bir qrup sakini Azər Hüseynlər Cəmiyyətinə təşəkkür məktubu da göndərib ki, yəni o asfaltlama ümumiyyətlə işlərin keyfiyyətə görünməsi ilə bağlı, yəni baxımında reaksiyalara görə. Amma indi bu İsa Əkbərov məxsus evin hansısa formada dəymiş ziyanını aradan qaldırması isə artıq məhkəmə varsa məhkəmə qərarına uyğun olacaqdır. Yəni məhkəmənin qərarını gözləyirlər. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.